desem kalbi hünür bağışlayam. Zor desem kalbi hünür bağışlayam. Zorundan bağışlayam. Ola bilsin ki beşer bağışlayam. Olmaz Allah kimi qəhbar olmalı. Olmaz Allah kimi qəhbar olmalı. Qəhbar təkrar ola bilməz. Olmalı deyərəm. Qəhbar təkrardır. Qəhbar Qəhbar Qəhbardır mədiyə, qəhbardır. Allah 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 Allah. Çaşan xiridir, çaşdın ha qafiyədə deyən ki. Çaşan xiridir də deyən, sən şairdir deyən. Ola bilər ki, ölüm qorxudar səni, ölüm olmayıb arifin düşməni. Ölüb eləsən dəfn edəcəklər məni, hökməli torpaqlarını yanda, hökməli torpaqlarını yanda.